Türkiyədə Azərbaycanın əks hücum əməliyyatları həyəcan və diqqətlə izlənilir. Türkiyədə yaşayan Azərbaycanlı yüngül atlet dünya çempionu Ramil Quliyev CBC-yə müsahibəsində bildirib ki, Türkiyənin Azərbaycana mənəvi dəstəyi çox önəmlidir və bu hiss olunur. Azərbaycanın haqq mübarizəsində beynəlxalq hüquqa arxalandığını qeyd edən məşhur idmançımız böyük qələbənin uzaqda olmadığına inanır. İndiki normativlər var. İndiki bu onun şeyler aktları var. Ona göre biz yaşayırız. Bütün dünyada ona göre yaşayır. Bizim topraklar budur. Bizim evimiz budur. Biz de öz toprağımızı koruyarız. Öz toprağımızı almaya geri almak istiyoruz. Çünkü kanunsuz onları bizden alıblar. Biz de öz hakkımızı kullanırız. Maalesef biz savaşla bunu almaya son yolunda kaldık. Çünkü 30 ildir biz danışırıq, 30 ildir bunu bize söz verirler ki biz bunu halledeceğiz, biz bunu vereceğiz, biz danışırıq ve 30 ildir bize deyirler ki biz bunu size sizin bu probleminizi çözeceğiz ama bir ne kadar da gözlemeliyiz. Bir 30 il, 60 il, 100 il, neçe il daha gözleme lazımdı. Ona göre en ahırıncı yola bizi bıraktılar ki biz bunu artık bu yolla götürebiliriz ve biz de götürür. Biz hakkımızımız var, kanunda bunu yazır. Biz öz ülkemizi koruyabiliriz ve öz ülkemizi koruyarız bu yolla.